Eurovision 2010 mahnı müsabiqəsinin iştirakçısı, keçmiş müğənni Safura Əlizadə brend məhsullara üstünlük verən tanınmışlardandır. Qafqaz Info xəbər verir ki, iş adamı Fərhad Əliyevlə evli olan Safuranın Instagramda paylaşdığı son geyim dəsti ilə diqqət çəkib. Üç uşaq anası olan ekiz sənətçi kənardan sadə görünən obrazını yaratmaq üçün xeyli pul xərcləyib. Belə ki, onun Balenciaga'dan olan çantası 884 dollar, Dior'dan olan ayaqqabısı 755 dollardır. Kim haradan geyinir səhifəsi yazır ki, Safranın qolbaqları Messika Paris markasının məhsuludur. Qiyməti 2977 dollardır. Bundan əlavə Əlizadənin 2095 dollar dəyərindəki boyunbağısı dünyaca məşhur Çobart şirkəti tərəfindən istehsal olunub.